Görün nə deyir İbn Teymiyyə. İbn Teymiyyə Məcmu'ul Fətava kitabı, 4-cü cild, səhifə 496. Əli İbn Əbu Talibin Əhl-i Beytdən olmasına gəlincə, bu, müsəlmanlar arasında fikir ayrılığı olmayan məsələlərdəndir. Və bu, müsəlmanlar arasında dəlil gətirməyə ehtiyac duyulmasından daha məşhurdur. İndi mən burada kimin şahidliyini təqdim edirəm? Deməli, xəlifələrin birincisi, hansı ki Allah Rəsulundan sonra dini ondan əxs etmək lazımdır, kimdir o? Bunu açıq şəkildə kim bildirir? İbn Teymiyyə. Bəli, kimsə deyə bilər ki, bu tək ona aid deyil, bunun bəhsi ayrıdır. Lakin biz hal-hazırda müsəlmanların icma etdiyi məsələdən danışırıq. Bəlkə o Əhl-i Beytin ən fəzilətlisidir. Ha belə Peyğəmbərdən sonra Bəni Haşimin ən fəzilətlisidir. Peyğəmbər tərəfindən sabit olmuşdur ki, o Əlini, Fatiməni, Həsəni və Hüseyni öz əbasının altına salmışdır. Sonra isə ilahi bunlar mənim Əhl-i Beytimdir, sən onlardan hər bir çirkinliyi apar və onları tərtəmiz pak elə demişdir. Deməli, Tətir ayəsi ilə sabit olan hər bir məqamlar Əliyə də aiddir. İndi ola bilər ki, məsumluğu qəbul eləməsin və tənqid etsin. Deyə bilər ki, məsumluqla əlaqəsi yoxdur. Yaxşı, bəs bu məziyyət və özəllikdir, yoxsa yox? Ayə rədd etməni yox, möhtərəm tutmanı bildirir. Olduqca gözəl. Deməli, sübut oldu ki, Əli bu ayənin möhtərəm və kəramətli saydığı şəxslərdəndir. Elə bu qədəri mənə bəs edir. Çünki sizə dünənləri də dedim ki, mənim sübut etməyə çalışdığım şey budur ki, deyirlər ki, niyə əsasən deyirsən Əlidir, başqası deyil? Bu xüsusilik və məhdudiyyətin axı niyə əsasən deyirsiniz? Cavabımız, dəlilimiz budur, özdə sizin kitablarınızdan. Mən indi ondan danışmıram ki, o məsumdur yoxsa məsum deyil. Əməli salih alimlərdəndir yoxsa yox? Əsla, əsla. Mən deyirəm ki, din Allah Rəsulundan sonra Peyğəmbər deyib ki, cəmaat mənim barədə ixtilafa düşsə, siz kimə müraciət etməlisiniz? Əliyə. Vəssalam, şut, tamam.